Prezident İlham Əliyev Naxçıvanda olarkən bir neçə obyektlərin açılışını etdi. Açılışa edilən obyektlərin siyasına baxdıqda bütün bunlar Azərbaycanın iqtisadi göstəricilərinin artımına yol açacaq. Nəzərə almaq lazımdır ki, Naxçıvanda sənayeləşmə ilə bağlı, kənd təsərrüfatının aqrar sənaye segmentinin inkişafı ilə bağlı böyük imkanlar var və düşünürəm ki, bu imkanlar işğaldan azad olmuş ərazilərlə Naxçıvan arasında nəqliyyat logistik dəhlizin reallaşdırılması nəticəsində son dərəcədə intensiv şəkildə keyfiyyətli olaraq inkişaf etdirilə bilər. Buna görə də hesab edirəm ki, yaxın müddətli perspektivdə nəqliyyat logistik arteriyaların istismara verilməsi nəticəsində Naxçıvanın sosial-iqtisadi inkişafının biz intensiv şəkildə reallaşmasının şahidi ola bilərik və eyni zamanda unutmayaq ki, nəqliyyat logistik dəhlizin faktiki olaraq Zəngəzur üzərindən reallaşdırılması Naxçıvanda istehsal olunan məhsulların daha geniş satış bazarlarına daha rahat şəkildə çıxması üçün şərait yaradacaq ki, bu da bütövlükdə Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafının dayanıqlı məzmun alması üçün olduqca mühüm məsələdir. İqtisadi obyektlərdən yanaşı nəqliyyat strukturu da yenilənir. Deməli, istehsal olunan məhsulların daşınması məsələsi də həll olunur. Cənab Prezident həm Zəngilan istiqamətdə, həm də Ordubaddan dəmir yollarının strukturunun yenilənməsi, müasirləşməsi baxımından görünəcək işlərə nəzarət elədi və bu xətt açıldıqdan sonra yəni İran üzərindən və Gürcüstan üzərindən yüklərin ancaq daşındığı Naxçıvan blokada şəraitindən çıxacaq. Bu çox əhəmiyyətli bir nüansdır. Regionun iqtisadi inkişafı üçün, eyni zamanda Azərbaycanda yük daşımaçılığının inkişafı üçün və dolayısıyla burada Ermənistan dəmir yollarının da sahibi Rusiya olduğuna görə çox ciddi strateji əhəmiyyət olan bir layihədir və burada həm Zəngilan istiqamətdə, həm Ordubad istiqamətində dəmir yolu infrastrukturunun yenilənməsi, müasir şəraitdə yenidən qurulması çox əhəmiyyətlidir. Bu, gələcəkdə tarixi İpək yolunun bərpasına tövbə verəcək bir addımdır. Naxçıvanın istehsal gücünün artması, üstəlik Zəngəzur dəhlizinin tikilib istismara verilməsi, Muxtar Respublikanın regional iqtisadi mərkəzə çevrilməsi deməkdir. İstehsal və məhsulun daşınması sinxron şəkildə iqtisadi göstəriciləri artıracaq.